Əgər biz cəmiyyəti, ölkəni inkişaf etdirmək istəyiriksə, bütün sosial qruplardan olan insanlara bərabər imkanlar yaratmalıyıq və onların hamısı bu iqtisadi prosesdə iştirak etməlidir. Biz bu gün birlikdə Azərbaycanda qadınların iqtisadi həyatda iştirakçılığından, qadın və kişilər arasındakı iqtisadi bərabərsizliklərdən və bu bərabərsizlikləri ortaya çıxaran amillərdən, eləcə də qadınlara qarşı mövcud olan bu ayrı-seçkilik aktlarının son nəticədə əmək bazarı üçün, iqtisadiyyat üçün və ən sonunda bütün hamımızın rifahına necə təsirləri olmasından danışacağıq. Təəssüf ki, biz tez-tez Azərbaycanda qadınların zorakılığa məruz qalması ilə bağlı, eləcə də müxtəlif kontekstdə ayrı-seçkiliklərə məruz qalması ilə bağlı xəbərlər eşidirik. Yəni bəzi hallarda onlar əsasən ailə üzvləri tərəfindən işləməklə, çalışmaqla bağlı qadağalarla üzləşirlər və yaxud xüsusilə ali təhsil almaq məsələsində məhdudiyyətlərlə üzləşirlər. Və biz bu halları, bu xəbərləri eşidəndə əksər hallarda buna fərdi faciələr kontekstində yanaşırıq. Ki, doğrudan da həm zorakılığa, həm ayrı-seçkiliyə məruz qalan qadınların hər birinin ayrı-ayrılıqda hekayəsi fərdi faciələrdir. Amma nəzərə almaq lazımdır ki, biz həm də cəmiyyətdə yaşayırıq, bir toplumda yaşayırıq və bizim cəmiyyətimizdə bu tip hallar çox sayda baş verdiyi halda bu son nəticədə hamımızın rifahına təsir edir. Çünki bu ölkə iqtisadiyyatı, əmək bazarı bu hadisələrdən təsirlənir. Bilirik ki, Azərbaycanda əhali arasında qadınların sayı kişilərə nəzərən daha çoxdur. Amma burada da bir maraqlı məqam var. Təxminən 10 il əvvələ qədər, 2010-cu ilə qədər Azərbaycanda qadınların sayı kişilərin sayından təxminən 100 min nəfər daha çox idi. Və artıq çox uzun müddətdir ki, bu fərq ardıcıl olaraq azalmağa doğru gedir və sonunda bu ilin əvvəlində sonuncu rəqəmlərə görə Azərbaycanda qadınların sayı kişilərin sayından cəmi 11 min nəfər çoxdur. Və bu trend onu göstərir ki, çox yaxın gələcəkdə Azərbaycanda artıq kişilərin sayı qadınların sayını ötəcək. Və bunu da deyim ki, mən 1959-cu ildən 2021-ci ilə qədər əhalinin siyahıya alması ilə bağlı nəticələrə baxdım bu təqdimatı hazırlayanda və 1959-cu ildən bəri heç vaxt Azərbaycanda kişilərin sayı qadınların sayını ötməyib. Təbii ki, bu təbii bir proses olsaydı, burada heç bir problem olmazdı. Amma təəssüf ki, tədqiqatlar göstərir ki, Azərbaycan dünyada selektiv abortların sayına görə lider ölkələrdən biridir. Və əslində bu ayrı-seçkilik dediyimiz ən başdan başlayır. Hətta insan dünyaya gəlmədən artıq qadınlar üçün cəmiyyətdə bu ayrı-seçkiliklər başlayır. Və növbəti mərhələdə onların həm təhsil həyatında, həm iş həyatında, həm də sosial təminatlarla əhatə olunmaq baxımından hətta təqaüdə çıxdıqdan sonra da qadınlarla kişilər arasında bu bərabərsizlikləri biz görə bilirik. Bu, təbii ki, hətta rəsmi rəqəmlərdə də əks olunur. Biz iqtisadiyyatda rəqəmlərə baxsaq, hətta bunu dövlətin açıqladığı rəsmi rəqəmlərdə belə biz bu ayrı-seçkiliyin ortaya çıxardığı nəticələrlə tanış ola bilərik. Məsələn, iqtisadiyyatda iqtisadi fəal əhali anlayışı var. Belə bir termin var. Bu nəyi bildirir? Ölkədə 15 yaşından yuxarı əmək qabiliyyəti olan, işləməyə hazır olan şəxslər iqtisadi fəal əhali qrupunu təşkil edir. Və hazırda Azərbaycanda iqtisadi fəal əhalinin sayı 5,3 milyon nəfərdir. Yəni təqaüd alanlar, əlilliyi olan şəxslər, təhsil alan şəxslər bura daxil deyil. Ölkə iqtisadiyyatında 5,3 milyon adam var. Və biz bayaq qeyd etdik ki, ölkədə qadın və kişilərin sayı bərabərdir. Amma biz iqtisadiyyatda iştirakçılığa baxsaq, görürük ki, ölkədə hər 100 kişidən 78 nəfəri iqtisadi fəal sayılır. Amma qadınların cəmi hər 100 nəfərindən 63-ü iqtisadi fəal əhali qrupuna daxildir. Yəni ölkədə iqtisadi fəal kişilərin iqtisadiyyatda iştirakçılığı qadınlara nəzərən 20% çoxdur. Bunun bir də əksi var, iqtisadi qeyri-fəal əhali. Bu nədir? Bayaq dediyimiz kimi təqaüd alanlar, təhsil alanlar bu kateqoriyaya daxildir və bu kateqoriyada ən çox say olaraq kimlərdir? Bu rəsmi statistikada belə gedir. Ev işləri ilə məşğul olan, uşaqlara və digər ailə üzvlərinə qulluq göstərənlər. Təbii ki, biz buna evdar statusu olanlar deyə bilərik. Və rəsmi rəqəmlərə görə Azərbaycanda 650 min qadın evdar qadın statusundadır. Burada maraqlı olan nədir? Bir neçə il öncə Azərbaycan hökuməti belə bir sənəd qəbul etmişdi, təhsilin inkişafı ilə bağlı strategiya. Və həmin sənəddə hökumət özü deyirdi ki, Azərbaycanda 25-34 yaş arası gənclərin, söhbət ali təhsilli gənclərdən gedir, 70%-ə yaxını dövlət sektorunda çalışır. Və ölkədə özəl sektorda və ümumiyyətlə ölkə iqtisadiyyatında ixtisaslı kadr çatışmazlığı var.
Yəni bir tərəfdən hökumət özü elan edir ki, bizim ölkəmizdə kadr çatışmazlığı var. Digər tərəfdən də ölkədə 650 min qadın rəsmi rəqəmlərə görə evdar qadın statusundadır. Yəni biz potensial olaraq bu 100 minlərlə qadının yaradacağı əlavə dəyərdən, onların ölkə iqtisadiyyatına, əmək bazarına verəcək töhfədən məhrum oluruq. Hətta burada da bir maraqlı məsələ var ki, hökumət heç vaxt belə bir tədqiqat aparmayıb ki, bu evdar qadın dediyimiz qadınlar doğrudan da öz seçimləri iləmi evdar qadın statusunda olmağı seçirlər, yoxsa iş tapa bilmədiklərinə görəmi və yaxud layiqli əmək və əmək haqqı və iş şəraiti tapa bilmədiklərinə görəmi və yaxud məcburi şəkildə bununla məşğul olurlar. Və hətta mən xatırlayıram bir neçə il öncə Əmək və Əhalinin Sosial Müdafiəsi naziri müsahibəsində hətta bu rəqəmi 900 min olaraq səsləndirmişdi ki, ölkədə 900 min əmək qabiliyyəti, potensialı olan qadın evdar qadındır. Və bu həm də nəyə təsir eləyir? Biz bilirik ki, insan bütün ömrü boyu işləmir və Azərbaycanda 65 yaşdır hazırda təqaüdə çıxmaq yaşı və qadınların iqtisadi fəal olaraq zəif olması, yəni iqtisadiyyatda iştirakçılığının zəif olması təkcə onların iş həyatında yox, iş həyatının sonrakı dövründə də onların öz potensialını reallaşdırmasına əngəl olur. İqtisadi fəal anlayışı ilə yanaşı bir də muzla işləyənlər var ölkədə. Muzla işləyən nədir? Əgər bir işçi əmək müqaviləsi ilə ayda maaş alaraq işləyirsə, bu muzla işləyən sayılır. Və Azərbaycanda muzla işləyənlərin sayı 1 milyon 700 min nəfərdir hazırda. Ki, bu da iqtisadi fəal əhalinin cəmi 32%-ni təşkil edir, rəsmi əmək müqaviləsi ilə işləyənlər. Ki, bu da dünya ortalamasından bir neçə dəfə aşağı bir göstəricidir. Və onunla bağlı da çox maraqlı rəqəmlər var, rəsmi rəqəmlər. Məsələn, biz bu slaytda nə görürük? Bu, Azərbaycandakı həmin o muzla işləyən 670 min qadının iqtisadi fəaliyyət növləri üzrə bölgüsüdür. Diqqət etsəz görərsiniz ki, Azərbaycanda işləyən qadınların 37,6%-i təkcə təhsil sektorunda işləyir. Və daha bir populyar sahə ikinci 16%-li əhalinin səhiyyə və sosial xidmətlərin göstərilməsidir. Yəni, ölkədə əmək müqaviləsi ilə işləyən hər iki qadından biri ya müəllim, ya da həkimdir. Yəni, daha doğrusu, ya təhsil sektorunda çalışır, ya da səhiyyə. Bu nədir? Bu, qız uşağı ya müəllim, ya da həkim olar yanaşmasının rəsmi iqtisadi göstəricisidir ki, yəni, hər iki qadından biri sadəcə bu sektorda işləyir. Yəni, digər iqtisadiyyatın sahələrində qadınların iştirakçılığı çox-çox aşağı səviyyədədir. Hətta biz bunu düşünə bilərik ki, bu stereotiplər köhnə zamanda idi, artıq bu getdikcə dəyişir. Amma təəssüflər olsun ki, belə bir trend də yoxdur. Bu slaytda siz sonuncu açıqlanan rəqəmlər 2019-2020-ci təhsili ilə bağlıdır. Azərbaycanda ali təhsil alan qadınların ixtisas qrupları üzrə bölgüsüdür. Yenə də biz nəyi görürük? Hal-hazırda ali təhsil alan qadınların 40%-ə yaxını təhsil ixtisaslarında oxuyur və daha 9% isə səhiyyə ilə bağlı. Yəni, necə ki, hal-hazırda işləyən qadınların 52%-i sadəcə təhsil və səhiyyə sektorundadırsa, eyni zamanda hazırda oxuyan qadınların da yenə tən yarısı ya təhsil, ya da səhiyyə ilə bağlı sektorlarda çalışır. Bu da onu göstərir ki, biz hətta dedik, bəzi hallarda qadınlar ali təhsil almaq imkanından məhrum olurlar. Hətta ali təhsil almaq şansı olan qadınlar belə bu onu göstərir ki, öz istədikləri ixtisasda yox, daha çox onlara təlqin olunan və cəmiyyətdə oturmuş stereotiplərə əsasən ixtisas seçimi etmək məcburiyyətində qalırlar. Və təbii ki, bu amillər iqtisadiyyatın müxtəlif sahələrindəki kişi və qadınlar arasında bölgüdə də göstərir. Məsələn, biz nəyi görürük? Qadınlar ondan çox iqtisadi fəaliyyət istiqaməti var rəsmi statistikada. Sadəcə son 3 istiqamətdə təhsil, səhiyyə və istirahət, əyləncə, incəsənət sahəsində qadınların payı kişilərin payından çoxdur. İqtisadiyyatın digər bütün fəaliyyət növlərində kişilər qat-qat qadınlardan çoxdur. Məsələn, Azərbaycanın ölkə olaraq büdcə gəlirlərinin əsas hissəsini neft-qaz gəlirləri təşkil edir, mədən çıxarma sənayesi. Həmin sənayədə işləyənlərin 87%-ə yaxını kişilərdən ibarətdir. Və daha bir maraqlı göstərici burada dövlət idarə etməsi ilə bağlıdır. Dövlət idarə etməsində də kişilər təxminən 4/3-ü kişilərdən ibarətdir. Bu həm də onu göstərir ki, qadınlar tək iqtisadiyyatda yox, siyasi iştirakçılıq baxımından da kişilərdən geridir. Hazırda Azərbaycan parlamentində 125 yerlik parlamentdə cəmi 24 qadın millət vəkili var. Və bu o deməkdir ki, Azərbaycanda millət vəkillərinin cəmi 20%-i qadındır və biz bu nəticə ilə keçmiş Sovet Respublikaları arasında son yerlərdən birini tuturuq. Təbii ki, mən hətta inkişaf etmiş ölkələrlə bunu müqayisə etmirəm. Öz keçmiş postsovet regionunda belə Azərbaycan ən son yerlərdən birini tutur qadınların həm iqtisadi, həm də siyasi iştirakçılığı baxımından.
Təbii ki, qadınlara qarşı bu ayrı-seçkilik və onların sadəcə bir neçə istiqamətdə işləməsi ölkədə gəlir bərabərsizliyinə də səbəb olur. Bu ilin əvvəlinə olan nəticələrə görə Azərbaycanda kişilərin orta aylıq əmək haqqısı 830 manatdır kişilərin. Qadınların orta aylıq əmək haqqısı isə cəmi 526 manatdır. Yəni 300 manata yaxın, bu 50%-dən də çox eləyir qadınlara nəzərən, kişilər daha çox əmək haqqı alır və daha çox gəlir əldə edirlər. Bu niyə baş verir? Bu da yenə gəlir çıxır təhsil məsələsinə. Məsələn, biz burada iqtisadi fəal kişilərin və qadınların təhsil üzrə bölgüsünü görürük. Azərbaycanda ali təhsilli iqtisadi fəal əhalinin kişilərdə bu göstərici 19%-ə bərabərdir. Qadınlarda isə cəmi 14%. Və burada bir maraqlı nüans da var. Biz tez-tez bəzən eşidirik ki, Azərbaycanda tələbələrin sayı çoxdur, hamı ali təhsillidir. Bəzən belə fikirlər səsləndirilir. Amma əslində Azərbaycanda ali təhsilli əhalinin sayı çox-çox aşağıdır. Yəni hər 1000 nəfərə, 15 yaşdan yuxarı əhalinin hər 1000 nəfərinə cəmi 134 nəfər ali təhsilli insan var Azərbaycanda. Və bu nəinki dünya ortalamasından, biz Qafqaz regionunda belə qonşularımızdan təxminən 2 dəfəyə yaxın geriyə qalırıq, sırf ali təhsilli insanların sayına görə. Biz burada təhsilin digər pillələrinə baxa bilərik. Məsələn, ibtidai təhsilli qadınlar əmək bazarında 1,1%-dir, kişilər isə 0,4%, təxminən 3 dəfə çoxdur. Eləcə də burada maraqlı bir nüans ümumi orta təhsildir. Ümumi orta təhsil 9 illik təhsil hesab olunur Azərbaycanda və orada da görürük ki, qadınların payı daha çoxdur. Çünki o ali təhsilə çıxış imkanlarının məhdudiyyətini biz burada görürük ki, bəzi hallarda 9-cu sinifdən sonra qızlar təhsilinə davam edə bilmir. O da rəsmi statistikada belə öz əksini tapır. Bu dediyimiz bərabərsizliklər tək işləyən əhali üçün yox, eyni zamanda işsiz əhali üçün də keçərlidir. Biz burada qadınlar və kişilər arasında işsizlik göstəricisini görürük. 2021-ci ilin 1 yanvar tarixinə Azərbaycanda işsizlik göstəricisi 7,2% idi, rəsmi rəqəmlərə görə. Və burada bir maraqlı nüans da var. Burada pandemiyada ciddi təsirlər var. Nə baxımdan? 2020-ci ilin yanvarın 1-də, yəni ölkədə də pandemiya başlamadan Azərbaycanda rəsmi olaraq işsizlərin sayı 251 min nəfər idi. Və biz tez-tez dövlət rəsmilərindən eşidirik ki, pandemiya Azərbaycanın iqtisadiyyatına bir o qədər də mənfi təsirlərini göstərməyib. Amma rəsmi rəqəmlər göstərir ki, həmin ilin sonunda, 2020-ci ilin sonunda artıq Azərbaycanda 376 min işsiz var idi. Yəni bir il ərzində 125 min insan işsiz statusuna keçdi və bu nə deməkdir? Bu 50% artım deməkdir. Amma onların içində də yenə ciddi fərqlər var. Məsələn, ölkə üzrə orta göstərici 7,2% olduğu halda kişilər arasında işsizlik 6%-dir, qadınlarda isə 8,4%. Yəni bu qadınlar arasında işsizliyin 40% daha çox olduğunu göstərir. Hətta nəzərə alaq ki, bayaq da biz qeyd elədik, 650 minə yaxın qadını hökumət işsiz yox, evdar qadın hesab edir və onları saymır. Mən düşünürəm ki, bu baxımdan qadınlar arasında işsizlik göstəricisi realda qat-qat daha çoxdur. Burada maraqlı bir məqam da gənclərlə bağlıdır. Gənclər arasında Azərbaycanda işsizlik 2 rəqəmli həddədir, 11,2%. Hətta biz daha çox fokuslansaq, 20-24 yaş arası qadınlara baxsaq, işsizlik faizi hətta 17,4%-ə qalxır. Bu da kifayət qədər böyük göstəricidir. Və yeri gəlmişkən bir rəqəmdə səsləndirmək istəyirəm. İqtisadiyyatda gənclərin iştirakçılığını ölçmək üçün dünyada tez-tez istinad olunan bir indikator var. Bu NEET indeksi adlanır. Bu nədir? Ölkədə 16-24 yaş arasındakı gənclər, hansı ki nə təhsil sektorunda, nə də əmək bazarında iştirak etmirsə, bu göstərici onu göstərir. Azərbaycanda bu göstərici 23%-dir. Yəni 16-24 yaş arasındakı insanların hər 4 nəfərindən biri nə təhsil sektorundadır, nə də əmək bazarında iştirak etmir. Və bu göstəricilərdən aydın olur ki, həmin o gənclərin də əksər hissəsini yenə qadınlar təşkil edirlər. Və burada bir maraqlı məqam da nədən ibarətdir? Biz qeyd etdik ki, qadınların iqtisadi prosesdə zəif iştirakçılığı onların hətta əmək fəaliyyətinin sonra da təsirlərinə məruz qalır. Beynəlxalq Əmək Təşkilatının belə bir açıqlama, hesabatı var idi Azərbaycanla bağlı və məlum olmuş ki, Azərbaycanda doğuş həyata keçirən qadınların cəmi 14%-i analıq məzuniyyəti haqqına malikdir. Və bu Avropa ölkələrində 95-100%-ə yaxındır. Hətta keçmiş Sovet respublikalarında da 70-80%-ə çatır. Amma Azərbaycanda cəmi 14%. Eyni zamanda biz bayaq dedik ki, ölkədə muzla işləyən, əmək müqaviləsi ilə işləyən qadınların sayı cəmi 670 min nəfərdir. Bu nəyi göstərir? Ölkədə
ki, bütün iqtisadi fəal qadınların cəmi 26%, yəni hər dördündən biri ona gələcəkdə pensiya və məzuniyyət hüququ qazandıran əmək müqaviləsinə məxsusdur. Bu nə deməkdir? Yəni iqtisadi fəal hər 4 qadından 3-ü əmək müqaviləsi ilə işləmir, onların məzuniyyət hüququ yoxdur və bilirsiniz ki, Azərbaycanda çox qəribə bir pensiya sistemi var. Siz bütün ömrünüz boyu işləsəniz belə bu sizin sonda təqaüd ala biləcəyiniz mənasına gəlmir. Təqaüd ala bilmək üçün Azərbaycanda insanlar ya 25 il əmək stajına, rəsmi staja malik olmalıdır, ya da indi 28.800 manat sosial kapitala malik olmalıdır. Və əgər siz bu kapitalı və ya bu stajı toplaya bilmirsinizsə, siz təqaüd almaq yaşına çatanda bu təqaüdü qazana bilməyəcəksiniz və sadəcə sizə qocalıq müavinəti adlı 130 manatlıq bir ödəniş verəcəklər. Və qadınların da yenə burada həmin o ödəniş alan qadınların sayı daha çoxdur, çünki onlar rəsmi iş yeri ilə təmin olunma səviyyəsi aşağıdır və nəzərə almaq lazımdır ki, Azərbaycanda qeyri-məşğul, daha doğrusu kölgə iqtisadiyyatının miqyası kifayət qədər böyükdür və kölgə iqtisadiyyatında çalışan insanların da hər hansı bir əmək hüquqlarının qorunmasından danışa bilmərik. Burada bir məqam da ondan ibarətdir ki, son dövrlərdə bu hesabat yayımlandı. Dünya Bankının Millətlərin Sərvəti adlı bir hesabatı var. Bu nədir? Bu hesabatın metodologiyasına görə Dünya Bankı dünyadakı bütün ölkələrin sərvətinin dəyərini ölçür və onu qiymətləndirir. Bu 4 komponent əsasında aparılır. Birincisi istehsal kapitalıdır. Bu nədir? İnsanların yaratdığı qurğular, avadanlıqlar, bunların dəyəri. İkincisi bərpa olunan və olunmayan təbii resursların yaratdığı sərvətdir. Üçüncüsü insan kapitalıdır, yəni işçilər, onların bilik və təcrübələri. Dördüncüsü isə xalis xarici aktivlərdir. Bunlar da ölkənin qiymətli, birbaşa xarici investisiyalar, səhmlər bura daxildir. Dünyada, bütün dünya üzrə sərvətin 64%-ni insan kapitalı yaradır. Amma Azərbaycanda bu göstərici cəmi 23%-dir. Azərbaycanın sərvətinin 42%-i təbii resurslardan əmələ gəlib. Və biz bu göstəriciyə görə dünyada 4-cüyük. Bizdən öndə olan ölkələr sadəcə İraq, Səudiyyə Ərəbistan və Küveytdir. Və bu 3 ölkədən sonra sərvətlərin formalaşmasında təbii resursların ən çox paya malik olduğu ölkə Azərbaycandır. Hətta insan kapitalının sərvətdəki payına görə Azərbaycan dünyanın ən zəif inkişaf etmiş ölkələrindən belə geri qalır. Bu niyə belədir? Çünki bunu tək qadınlara aid etmək olmaz. Ümumiyyətlə ölkədə insan kapitalının iqtisadi fəaliyyətdə iştirakçılığı kifayət qədər aşağıdır. Ölkədə əsas gəlirlər neft-qaz sektorundan formalaşır və insanlar əlavə dəyər yarada biləcəyi bir mühit biz onlara təklif edə bilmirik. Amma bunu aradan qaldırmaq mümkündür. Biz xüsusilə 2015-ci ildən sonra Azərbaycanda devalvasiya baş verəndən sonra hökumət elə bir axtarışa başlamışdı ki, bu azalan neft və qaz gəlirlərini nə ilə kompensasiya eləyə bilərik? Bu baxımdan ən çox adı nə çəkilirdi? Kənd təsərrüfatı, turizm, tranzit gəlirləri. Hökumət daha çox bunları ön plana çəkərək neft gəlirlərini məhz bu istiqamətlərə əsasən kompensasiya eləyə biləcəyini düşünürdü. Ancaq mən düşünürəm ki, əgər Azərbaycan dayanıqlı iqtisadi inkişafa nail olmaq istəyirsə, bizim tək yolumuz və ən güclü bizim resursumuz insan kapitalıdır. Ümumiyyətlə, iqtisadçılar tez-tez resurs sözündən istifadə edirlər və siz iqtisadi nəzəriyyə ilə bağlı kitablar oxusanız, görəcəksiniz ki, hər zaman ilk dərslərdə bu qeyd olunur ki, iqtisadiyyat məhdud resurslar çərçivəsində olan prosesləri öyrənir. Və bu məhdud resurslardan biri də insan kapitalıdır. Bizim ölkəmizdə milyonlarla insan əlavə dəyər yaratmaq potensialındadır, amma iqtisadi fəaliyyətə qoşula bilmir. Və bunun əsas səbəblərindən biri də ayrı-seçkilikdir və həmin o iqtisadi fəaliyyətdən uzaq qalan, ayrı-seçkiliyə ən çox məruz qalan sosial qruplardan biri də qadınlardır. Müasir inkişaf nəzəriyyələri tez-tez 2 termini vurğulayırlar. Bunlardan biri inklüzivlikdir. İnklüzivlik nədir? Əgər biz cəmiyyəti, ölkəni inkişaf etdirmək istəyiriksə, bütün sosial qruplardan olan insanlara bərabər imkanlar yaratmalıyıq və onların hamısı bu iqtisadi prosesdə iştirak etməlidir. İkinci vacib amil də dayanıqlılıqdır. Əgər biz inklüzivliyi təmin etməsək, bu dayanıqlılıqdan da söhbət gedə bilməz və hətta hökumətin açıqladığı rəsmi rəqəmlər də onu göstərir ki, ölkədə inklüzivlik və iştirakçılığı qadınların və digər sosial qrupdan olan insanların kifayət qədər aşağıdır. Ona görə də əgər biz dayanıqlı iqtisadi inkişafa nail olmaq istəyiriksə, ilk növbədə bu ayrı-seçkiliyi ortadan qaldırmalıyıq. Qadınları iqtisadi həyatda, siyasi həyatda iştirakçılığına daha çox yer verilməlidir. Çünki bayaqdan biz dedik ki, onlar həm təhsilə çıxış imkanlarında məhdudiyyətə üzləşirlər, həm iqtisadi fəaliyyətdə, həm də zorakılığa və ayrı-seçkiliyə məruz qalır. Əslində bunlar bir-birləri ilə
çox qarşılıqlı əlaqədə olan bir şeylərdir və bu problemin həlli də və də mentalitet və stereotiplərdən daha çox bunların həlli üçün siyasi mexanizmlər hökumət təklif etməlidir. Ona görə ki, necə ki biz deyirik, qadın qətilləri siyasidir və bu ayrı-seçkilik də əslində siyasidir və bunun aradan qaldırılması üçün hökumət daha effektiv siyasi mexanizmlərlə çıxış etməlidir. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.